Babı da mı atıyor? Su. Babı da bizim suyumuz. Bir bu suyun probleminden biz bezmişik de. Elə su idarəsinin əvəzini özümüz işləyirik. Arvadlar da kişilər də bütün günü küçədədirlər. O qapı mənim, bu qapı sənin, su gəlirmi, gəlmirmi? Su idarəsinə zəng eləyirik, sahə rəisinə zəng eləyirik. Heç kim. Su idarəsinə adam gedir. Acı qalıb müdürlə dalaşsın. Bizim borcumuz var, yoxsa onların borcu var bizi qulluq eləməyə. İşləyən bilər, işdən çıxartsınlar. Mərfətləri çatsın, özləri işdən çıxsın. Bir yolluq gəlsinlər, desinlər, sizin küçənizə su. Palojunu dölürüz demişkən, qutardı, get, sakit duraq. Motor da qururuq, gəlmir, ahada qonu qoyur. Maşlanğı sorub gətiririk suyu. Belə bir abırçılıq olmaz. Və bu qadınlar var, zatlar var burada. Camaatın ailəsi, evi, işi var, hamısı suzdur. Ha, bunları görüm, su tapmasınlar. Bir damcı suyumuz gəlmir. Buraxırlar, çıxıram küçəyə, orada deyir mənim ki, gəlmir. Burada bizə heç getmirik. Quran haqqı, motor da taxıram, damcı gəlmir. Ta utandığımdan o qonşudan az bir iki vedra su verim, maşından alıb, mən istifadə edirəm. Vallah, bax, mən 40 ildir burada yaşayıram, ay oğul. Yay gəldi, bizim günümüz budur. Çox zəif su gəlir, o zəif suyu da ancaq 2 dənə, 3 dənə motorla çəkirik, ışığa filan qədər pul veririk, suya filan qədər pul veririk, gəlmir. Məcburən, oluruq ki, gedək vodovozla su gətirək, 25 manata, 30 manata, biz 8 tonluq, 10 tonluq su gətirək ki, maşından, bir 2 gün işlədək. Nətər o işlə, yayın günü susuz dolanmaq olar, ay oğul, valla. Bizim küçədə vəziyyət bax belə bu yerdədir. Heç bir ildə də düzəlmir. Hər il üstünə gəlir. Cəmaat pul verir. Şəxsən mənim hökumətə 1 manat borcum yoxdur. Gedib maraqlana bilərsiniz. Ancaq su gəlməyəndə pul verməyənin içinə gəlmir. Pul verənin içinə gəlmir. Pul verənin içinə gəlmir. Pul vermir ki, suyu maşından gətirir. 1000 manatdan artıq, 1500 manatdan artıq borcu olan insanlar var. Ancaq mənim borcum yoxdur. Niyə mən onların əziyyətini çəkməliyəm? Nə üçün? Mən özümün verdiyim pulumun əvəzində suyumu istəyirəm. Çox çətinlik çəkirik. Özüm körpə uşağa baxıram. Xəstə uşaqdır. Mən mərkəzlərə gedirəm, gəlirəm, görürəm ki, suyumuz yoxdur. Nəyə görə yoxdur? Səhər-səhər kimə verilirsə, o su götürə bilir, məni kimisi də götürə bilmir. Səhər qrafikimizi pozdular. Əvvəl hər gün verirdi. Bir gün aşağı liniya, bir gün yuxarı liniya. Onda yenə götürə bilirdik. İndi kim ki, saat 11-dən sonra günorta liniyasına düşür ki, günorta simeninə düşür. Səhər bağlayır, günortaya verir, onda o adamın suyu gəlmir. Kimə ki, səhər-səhər gəlir, yenə bir balaca görsən götürürük. Qonşu gev qonşun qapısını döyür ki, üzündən iraq ayaq yoluna töyməyə ma bir vedra su ver. Kanalizasiya sistemidir, quyu deyil. Hamımız bilirik, şəhərdə yaşayır, adı şəhərdir. Kənd valla bizdən yaxşı dolanır. Amma su pulunun vaxtı çatan kimi gev qapını döyürlər ki, cərimə gəlir. Hər 50 manatdan sonra 20 manat cəriməsi var. Pulu ödəyin. Mən xəstə uşaq müalicə elədə devlətə borcu qoymuram qalsın. Su kanal hamısını ödəyirəm. Su idarəsinin özünə müraciət eləmişik. Sahə rəisini özüm bura gətirmişik. Yəni özü də baxıbdı, bilibdi, görübdü. Axırın səfər, sonun səfər ardısı nə bilim, bir 5-10 gün bundan əvvəl gəldi, yenə özü gətirdik bura, gəldi, baxdı. Özü şahid oldu. Özü də dedi ki, su veriləcəkdir. Əgər gəlməsə, zəng edib xəbər eləyərsiz. Bir gəlib tədbir görəcəyik, liniyaya baxacaq. Ola bilsin liniyanızda problem var. Qardaş, su gəlmədi. Zəng elədik. Nə baxan oldu, nə yəni biz siz nətər zəng eləyirsən sahə rəisinə, sahə rəisi saatçıda oturub domino səsi gəlir, domino oynayır. Deyirik gəl bura, gəlmir. Yəni heç kim baxmır, heç kim nəzarət eləmir. Mən suyu gəlmirəm. Kiri partiklu su gəlir. Ondan da heç gəlmir. Maşından su alıram, hovuzuma tökürəm ki, bir qırıq xar baka su vururum, qablarımı yuyum. Belə şey olmaz qadan alım. Küçədə küçədir. Hamısı bərbat olmasında mən yerişimi yeriyəmirəm. Mən şəhərə çıxamıram. Burada çıxıram, gözləyirəm ki, görün bu sulardan. Ha bax bir çayrə ki, atılacaq da bizə. Su gəlib çıxacaq. Qadanız alın, buna bir baxın. Xahiş edirəm. O böyük oturanlar, o qəşək icradə oturanlardan bizim işimizə baxın, nə olar? O su nətərdir, bulanlıq ona da razıyıq. Və belə bir avurçılıq olmaz axı. Cavad xan küçəsi 8-ci dörmə sakinlərinin şikayətinə cavab olaraq bildirmək istəyirik ki, həmən küçə sakinləri 400 mm-lik bayan xəttindən
T1-3 Totan anbarı vasitəsilə qidalanır. Həmən küçə xətti 125 tip boru vasitəsilə verilmişdir və orada mövcud problemlə əlaqədar olaraq tapşırıqlar verilmiş və sabah məsələn həll istiqamətində işlər lazımı səviyyədə görüləcəkdir. Qeyd eləmək istəyirik ki, həmən xəttlər istismar müddətini başa vurduğu üçün orada ağasların kökü həmən xəttlərin içinə daxil olmuş və su təchizatını qismən olaraq dayandırmışdır, yəni maneələr törətmişdir. Bununla bağlı olaraq rəhbərlik heyət tərəfindən tapşırıq və göstərişlər verilib və məsələnin həll istiqamətində sabahları tam olaraq işlər görüləcəkdir. Yabadan,